Türkiyədə Azərbaycan bayraqlarının görüntüləri ilə Azərbaycanın Dağlı Qarabağdakı qələbəsi qeyd edilir. Türkiyənin hərbi dəstəyi, xüsusən də Türkiyə istehsalı olan pilotsuz təyyarələr, dronlar Azərbaycanın etnik ermənlərin üzərində olan ərazisində aparılan əməliyyatlarda əsas rol oynadı. Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan indi belə görünür ki, Türkiyənin təsirini daha da genişləndirmək istəyir. Azərbaycanın dəstəyi ilə Ankara Türkiyə hərbi qüvvələrini Moskvanın vasitəçiliyi ilə əldə olunmuş atəşkəsə əsasən Rusiya sülh məramlı qüvvələrinə qoşulmasına çalışır, ancaq Türkiyə müqavimətlə üzləşir. Rusiya bunu mövcud şərtlər daxilində qəbul etmək istəmir, bu Tehran'a da aittir. Ancaq eyni zamanda Rusiya Türkiyə ilə əməkdaşlıq edir. Fərqli yanaşmalara baxmayaraq, Moskva və Ankara Suriyada və digər yerlərdə olduğu kimi bunlara üstün gələcək. Rusiya və Türkiyə qüvvələri vətəndaş müharibəsində rəqib tərəfləri dəstəkləmələrinə baxmayaraq Suriyada artıq əməkdaşlıq edir. Bu cür əməkdaşlıq Ankara'nı Moskva'ya yaxınlaşdırdı və Türkiyənin NATO tərəfdaşları arasında narahatlığına səbəb oldu. Sağlıq Qarabağda hərbi əməkdaşlıq Rusiya-Türkiyə əlaqələrini daha da dərinləşdirə bilər, ancaq Rusiyada bəzi kütləvi informasiya vasitələri uzun müddətdir Rusiya nəzarətində olduğu hesab edilən Qafqazda Türkiyənin artan mövcudluğundan narahatlıqlarını dilə gətirir. Lakin siyasi təhlilçilər Moskvanın Dağlı Qarabağda atəşkəsə vasitəçilik etməsini Rusiyanın dominant rolunu davam etdirdiyini vurğulaması kimi qiymətləndirir. Ruslar 6 həftə ərzində ümumiyyətlə hərəkətsiz qaldıqdan sonra bir neçə saat ərzində sonu təyin etdilər. Özləri üçün nəzarət mövqeyi qazandılar və ümumiyyətlə Qərbin Qafqaza yeri olmadığını dünyaya göstərdilər. Ancaq Türkiyədə bir növ qalıb idi. Moskva və Ankara üçün ən azı indiki vaxtda Qafqazda əməkdaşlığın faydaları regional rəqabətləri azalda bilər. İndi dağlı Qarabağ əhalisi dağılmış həyatlarının parçalarını toplamaalıdır.